Bir de hele. Bir de. Oy. Muhteşem. Oy muhteşem. Flash ol. İştir. Ya test flash ol. Oy maalesef. Yavaş yavaş. Zibilin sen yürüdün. Flash. Please stop. Aha. Ne yeteşen? Yaşı. Atarsın üstümüze onu. Süper hero. Adın ne senin? Hero. Süper hero. Süper hero bless. Bless you. God bless you. Ben atlanmadan da bir tane böyle yürüdüm böyle. Öyle bir tane. Oy. Seriozno kızım. Sonra başka neler bazarsan? Oh, o neydi indiradın? Wow. Ha? Wow. Muhteşem. Yaxşı. Ha, Məryəm gəl. Bu ilə maşını sən sürəcəksən. Yaxşı? Okay. Sürə bilərsən? Scared. Scared olma, gözlə. Bəd rol tut. Okay, düz sürərsən, okay? Crash edemezsen rahat olma. Sür. Oraya yok, böyle bu tarafa. Ay ama böyle biraz bu tarafa verin, sürtersen başını. Görürsen bu tarafa ver, oraya biraz left edin. Ay maladesin. Crash edeceğim. Düz sür. Ne oldu, hiç crash edemedin. Dostlar, bu yine ayın 16'sıdır. Gedirik Mələklə Covid testi verməyə. Mələk dərsə başlayır. Gələn həftənin ikinci gündən. Neçə vaxtı dərslər online keçirdi. Çoxları sual verir dərs barəsində. Dərslər online keçirdi, hər şey qaydasındadır. Hər gün səhər saat 9-dan saat 1-2-yə kimi dərs olur. Günlər var ki, dəyişir dərsin qutarma müddəti. Nə bilim, idman alanda biraz çox olur, nə bilim, art olanda biraz çox olur, amma normalda 1-2 arasında qutarırlar dərsləri. Bu hələdir. Bu hələdir. Bu küçədir. Bu küçədir. Hara gedirik qızlar indi? Mən COVID testi verməyə. Maladır. Köynələrin nə qəşən eynidir sizin. Mən maşın sürdüm. Olsa mən. Olsa bu maşın sürdü bazı. Necə? Oturduq sürdü de. Nə? Yani burada yalandan da. Posta oturdu orada. Aha. Ve oradan ora. Aha. Deli oldu. Araba olacaktı. Mələk, yavaş. Ola bilsin, classmate-i görərsən, ha. Söyle olur. Ha. Bunların məktəbləri, baxın, belə olur. Bir mərtəbəli. Adı belə. Aa, bizimki şeydir. Top. Yoxsa tüy. Bura şeydir, yemək yeridir, lunchda yeridir. Bu şeyimdir.
Domates de. Tam suda çölde olur da desin. Çölde olur ama görmemiş. Yok yok çölde olur. Ha. Yağış yağında. Ha? Yağış yağında ne inişiz? Classroom'da yere. Malum yasamışsınız. Ha, da testim bunu verdi. Görsədir deyilsin de, sen çıxardı sən içindən. Ha, bax, sən bax, sən bax, ha, gəlin. Baxabilirim ben. Bir de açma da, orada mələk. Bu içində su var, bana. Ona salıb cəlbiş bilirlərdən. Hə. Klas, klas. Ata, onu görmesinler. Ata. Aşağı vardı. Don't move it. Tarpa. Go ahead, go ahead. Here we go. Başını. Ready and go. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Now I got a big green booger right there. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Stop, stop, Mike, please. That's it, you're done. That's it? No. Pretty easy, right? Castle sand. Taşlar. California, palmalar görsen de. Bura oca Culver dedi. Culver City'de. Ha, deməli COVID testini verdik, çıxdıq. O vaxta kimi siz öbürsü videolara baxa bilərsiniz. Keçən həftə çəkdiklərimiz videolara baxın. Məncə maraqlı olacaq. Bu həftə heç yerə çıxmamışıq, bir iki yerə getmişik. Çünki orucluqdur bildiyiniz kimi. Ac qarına gəzmək olmur. Yox, yox qızım, yox. Heç yerə, evə. Uşağımın güllərə ayrıca bir sevgisi var. Otur, otur, aç sən help eləsin. Oy. Sən də ancaq video çəkəndə ya yıxılırsan, ya da ki nəsə olur sənə. Güllər çox xoşdur bu balaca qız. Bike istəmişdi. Biz də getdik bike aldıq. O video indi var. İndi onu paylaşmam. Siz də baxın. Nə alıq başqa şey? Bəçə. Bəçə nə? Bayka baxay. Bayka istəyirsən sən. Onda görə targetə gedək ki biz. Sən bayk sürə bilərsən ata olsa. Bəçə. Heç bəçə. Elə vol bəlkə. Hə, basko. Amma boyayacağım onu. Mənə boy, targetə edə, Walmart'a edə, Məryəm. Walmart'a niyə, targetə edə, sonra baxar o da. Qoz, hara gedirik? Walmart'a. Yo, nə üçün gedirik? Walmart. Nə üçün? Nə alacaq? Bike. Kim üçün? Mənim balaca bike. Balaca bike? Hə, yaxşı, düş. Düş, pləkənlərdən ehtiyatlı ol. Nəyə, video çəkim sizi, çəkməyim uşaqlar. Çək. Çəkim? Yep. Yaxşı, çəkərəm. Özünüzü ağıllı aparacaqsınız video çəkəndə, yoxsa crazy olacaqsınız? Ağıllı. Ağıllı? Məryəm, sən öncə crazysən ha, belə getsə mən deyəsən çəkməyəcəm sənə. Anca bacını çəkəcəm. Freeway ilə gedək ki, da öncə çox vaxt istəyirməyəcəm. Hə, alırıq. Freeway nə deməli? Freeway bu, qoşa yoldur. Qoşa yolundan gedirik. Şaka. Nə deyik? Freeway. Nə deyik? Də gəldik, çatdık targetə. Düş. Gel, Meryem. Meryem. Gel, gel tan yanına. Now 3 to 7. Bu olabilir. 16. 1, 4.
Bu bir sınav, burada helmet tapıram. Bir de bu yaxşıdır, 3-5. Bu lap qəşəng yoxuşdur. Desən açığı var. Məryəm. Ay Məryəm. Məryəm, gəl bura bax. Məncə bu olar. Məncə bu olar. Öldə təkərləyənə qalın. Gəl. Hə, onlar da geldi. Baby, bu necədir? Bax. A, bizim şimdi mənim kubbaykım Huffy'dir, Huffy. Huffy'dir, Huffy'dir. Nə? Nəndə o? Nə istiyordu yəndə? No nədir, güzəl? Nə köyde baxaram. Nə geçəndir? Bu şivindir, bu çox bahadır. Eskiyada 280. Almanların mı desem? Bunu özürəylər zədəndə sürüyor. Bak, bacının baykından. 150 dolar ama bunu 150 dolar tutulmuş. Yağın. 160. Ana gelsin. Bunları götürdü. 175 idi. Ayten gözlerim gelsin. Mənə heç nəsə çips almaq idi. Məryəm, yoruldun canım? Yaxşısan? Okey. Harab oldu maşın. Göz dəydi maşınımıza. Niye orada çıdın? Birdem sen tuvalete gelmeyi istersen ona göre. Apa. Niye onu getirdin? Dedim de. Neyi? Bu. Bunu hani çoktan kaldı maşında. Gel de bunu. Okay. Ha, kes. Canım kes. O neydi? O bilmiyorum. O neydi aslında? Trainer wheel. Nasıl verdim ata? Hayda ha. Nasıl verdim bu? Nasıl verdim bu? Ya şükür. Her şeyim Allah için hazırdı. Bu acısı ne yapsın şimdi? Round 2, İndi də zəng gəldi Mələyin sabah diş həkiminin. Nədir? Prostat checking olacaq Mələy, hə? Okay. Yox. Checking exam edəcəklər, dişləri yoxlayacaqlar. Çünki onun çəkmə dişlərində demişdi, nəsə gecikmə var. Qadın belə demişdi. Hazırsan ay Məryəm? Hara gedirik? Hə? Dentist. Dentist edirik? Hə. Bacım, bu nə dentist günüydü? Gedib yani çekeliyik. Görün ne kadar ağlayacak bu orada. Meryem maskanı çıxardı canım. Ne? Niye? Atladay. Niye çıxarmışsan maskanı? Ne olub ki? Atladay. Ne? Su içende. Aha, su içende. Su içende. Vay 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 vay. Ya. Gelmiş. Hoşça geldi bu parking. Gəlmiş üdəncə hazır. Yavaş yavaş, yavaş yavaş. Qaçmayın, bir də maşın gəlir bir dəfə. Məryəm gəl. Məryəm də bacısı ilə gəlib bu günlərdən isə. Gəldi. Xanım Şəhriyarı idi də desən, hə? Dentist. Hazırsınız? Hə? Hə. Amma, bəşir. Ya, indi. Məryəm, nə deyirsən? Bacı qorxur. Bacı qorxmur axı, niyə belə deyirsən? Yo, bacı skeridir. Bacı skeridir. Bacı skeridir. Bacı skeridir. Bacı skeridir. Balaca böyle otaqdır. Həkim geldi, danışdı. Okey, de indi gələcək yoxlayacaq. Görək nə var, nə yox. Sən de... No. Məryəm, her yeri əl gəzdirsən, Məryəm. Gəl bura. Bir yerde niyə qalmırsan sən? Bura İranlı bir xanımın yeridir. Adı Şəhriyarıdır. Əldən gedir bu uşaqlarsın. Bəyədən o qədər naz verir bunu. Toşlu nəvəmi oxşayır. Bu da bir yerdə qalmır maşallah. Əskeriyəm. Bacı dörd skeri. Mən də. Qorxmur, sən skeri səndə. Hə? Hə? It tickles your gum. That's it. Okay. Okay. I'm going. Yes. Yeah. Let me show you. Everyone, let's go from the back. Sen ne danıştın özellikle dayanmıyorsun?
Ben dentist korkuyorum. Sen dentist korkursan? Niye korkursan dentist? Ne inadı sana? Hepsine neden bir sana dentist? Her 6 aydan bir gelip dişlerim. Ha? Sesim var. Sesim var? Ha, cebim var ha. Bu da korkuyor. Her dakikasına gelip bakıyor ki batsın neyin gibi. Ben öyle maşallah hiç korkmuyorum. Açıma yandı. Ona o kadar baş salmışım. Uca beyinde kalıp ki buraya pişirirler. Gelir rahatlara oturur. Söhbet eyleyin. Bana çok meyledim oluyorlar hemşe burada. Meryem yorulmadı Meryem. Ya. Yoruldu. Ha. Ay balaca. Bakın. Ay çıkın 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 buradan Meryem. Nerede? Kamaştadan. Niye? Burada da ne var burada? Burada olamıyor. Ay Meryem gideyim de yok. Ne? Deməli validation deyirlər. Validation nədir? Məsələn gəlirsən bir yerə, parking olur məsələn üçün dəqiqəsi taxta deyək də 20 dəqiqəsi 2 dollar. Burada bölənçisi nə idi? Onun pulunu verməmək üçün sən deyirsən ki, validation eləyin. Əgər həmin gəldiyin yer validation edirsə, yəni pulunu sənin əvəzi ödəyirsə, belə bir sticker yapışdırır, çıxanda verirsən. So, bizdə 2.30 hardasa. Gel, gel kızım korkma, gel. Sen korkak değilsin axı, gel. Jump elə. Jump elə. Jump elə, gel. Ay, ay. Sağ olsun kızlarım, beni hiç incitmediler. Malades kızlarım. Maşın kapıları açık kalmıştı. Maşını hiç bağlamamışam. Meryem sen buradan, gel bura. Sabahınız xeyir, bugün ayın 10'udur. Çekilişim var. Gelmişim böyle bir yerdeyim. Ben burada çekiliş eləməyəcəm, maşını orada saxlayacak fotoğraf. Şəkillərini çəkəcək. İki maşın bir yerdə. Bu növ çox çətin gün olacaq. İki maşın bir yerdə çəkəcək. Mən də indi hazırlaşıram. Havadanlığı da çıxardım hər şeyi. Ferrada için çəkirik. Bu şirkət için. Arada cəmaat sual verir. Yəni soruşur ki, niyə filan şeyi çəkmirsən, bəşmən şey eləmirsən. Demək istəyirəm ki, uşaqlar, mən bunu özüm için çəkmirəm. Şirkət için çəkdiyim üçün. Şirkət nə istəyirsə onu çəkirəm. Boş vaxtımda olmur ki, özümə vaxt ayırım, nəsə istədiyim şeyləri çəkim. Maksimum bacardığım qədər şirkətin istədiyi çərçivədə şeylər çəkirəm. Və ona görə bəzən yazdılar ki, filan şey olsaydı, filan şey olsaydı. Əlbəttə olsaydı yaxşı olardı, amma məndən asılı bir şeydir bu. Şirkətin öz tələbləri var, nə istəyir ona görə. Kameram burada da Sony A7S 3D. Yani ki Sony A7S 3 istifadə edirəm. 24-70 G-Master'dır. Ronin RS 2'dir. Monitor Ninja V5 inch recorder'dır. Bunlar da demiş oldum. Buradan da nəyə seçdiyini deyirsən, suallarını soruşanlar onu şey eləyim. Deyim, vlogları da telefonla çəkirəm, onu da deyim. İndi Nicat gözləyirəm, Nicat gəlməlidir. Ərazidə o belə boşluq ərazidir, Nicat gəlsin. Mən yavaş yavaş qurum quraşdırım. Ondan sonra başlayaq. Bu körpün üzərindən keçəcək, orada videolar çəkəcək. Bu videoları kim baxmaq istəyir, Depro Video saytına girib baxa bilər. Nicat bəy gəldi. Nə maraqlı mahnıya qulaq asırsan, Nicat? Nicat olmaz ama mən işlerimi görə bilmirəm də. Anca ona davet edirəm ki maşın sürsün. Çünkü o uca bilir də texnikanı, nə sürmək lazımdır. Başın biz başlayaq çəkilişimizə. Çəkilişimizə başlayırıq. Maşınlarımız oradadır. Birinin şəkillərini çəkəcəklər, o birisini də ki mən videosunu çəkəcəyəm hələ ki. Hər şey burada. Kontrolörümüz burada. Deməli 5 dəqiqədə haradasa. Gözləyir bu qatar keçsin qatarsa. Maşın da orada gözləyir. Okay, ikinci maşını çəkirik, birinci çəkdik yola verdik.
Saat ucu geçerdi saat. 11'e kalır, 12'ye çünkü tarmalıyı nizat getmeldi. Nizat getti, tek kaldım. Fariz de maşını istedi. Fariz'in anası Türk'tü. Bir tarafı Türk'tü. Yaxşı oldu. Monster hazırdı. Düzdü, biraz ağırlaşır yavaşlar. Yerimiz budur, arkasında bayrak falan çok super görsənəcək. Maşın da gəlir. Çok yorucu gün oldu bu günləri. O birisi maşını çatdıra bilməyəcək. Göndərdi ki, akşam ondan da bir dənə setup eləyərik. Başqa vaxtı. Super yerdir ora. Videonu qutardım. Qaqaşı yola saldı, getdi. 2 milyon Instagram izləyicisi var idi qardaşın. Instagram yox, TikTok fenomeni idi. 2 milyon izləyicisi var idi. Adı Fariz idi. Dostum qoyaram bura girib baxarsınız. Mənim videomda bu videoda orada paylaşılacaq. Dediyim kimi şirkət Ferrada idi. Çox uzun yorucu bir gün oldu. 2-nin yarısı da indi qutardı. Səhər saat 9-dan başlamış. Özə maska ilə şey dedim buradan balıq iyi gəlir. Çox pis iyi gəlir bu yanlardan. Dəhşət bərbad iyi var. Məcbursam da maska isti. Gün vururdu başıma, dəl olurdum, onlar da yorulmuşdular, amma istədiyimi almayana qədər davam edirdim ki, sonra təzədən çəkilik falan olmasın. İndi gedirəm evə, ürəyim yanır, 45 dəqiqədə yolumdur, bəlkə də biraz çox telefonumuz ayət qazı qıtarım, indi planşetlə çəkirəm bunu da. Gedim evə, görürüm qızlarım nə edir, evdəkilər nə edir, ürə. O qədər evdə oluram, sonra çıxan kimi həm onlar darıxır, həm mən darıxıram. Demək olar ki, 1 saat 10 dəqiqə görsədirdi yol. Yolun yarısını gəlmişəm, yarısından çox qalıb. Elə freeway çıxandan bu cürə sürətlə gəlirəm. 20-30-40, bu belə artı-artı gedir, azalır. Çox yorucu oldu bu yol. İnanıram, sağ-salamat evə gəlib çatarım. Aha, ged atıya çat. Aha, mən də. Kimdir o, nə olur? Bular. Hə? Bular. Qoy. Hə, big hero sick? Hə. Bədə də səhət fight var idi. Bəli, canım mənim, sən də hər dəfə buna baxsın, sən də can qalmaz ki, ağlamaqdan. Gözün yaşına baxır, yalandan ağlayırsan, hə? Yox. İndi atı da ağlayacaq. Ay, gəl bura, gəl bir yerdə ağlayaq, gəl. Mən ağlamaq istəmirəm. Qızım həssas baxırdı. Bu serialdır, yoxsa kinosudur? Kinosu. Sən hər dəfə belə baxanlar ağlayırsan, nə oldu da? Bir dəfə baxdın, ağladın, qutarmıyor. Yox, həssən baxmıyor. Hər dəfə baxan da ağlayırsan, hə? Hə. Second time-dır. Dəsmal, safet qoyur. Bazı niyə kray eləyir? Bazı nəzə kray eləyir? Hə? Mən də ondan eləyə bilərəm. Bir dənə daha kist. Come on. Bebi, yavaş, bebiş. Too much yol koyar. Kid neighbor. Bu. Bəsələ deyiləsənə. Mən deyil bən, bəcə. Yes, supposed to fix it. Çünki there's so much going on, sənə məyə. Yeah. Supposed to fix it, okay? Okay. Yaşlı yanındakilər də necə? Okay, alright. Ayday, bir dənə keç. Allah səni var eləsin. Salamlıram dostlar, mən Real Smile, Kaliforniyadan sizi salamlıram. Gelme desem bu sözü dememiştim. Şimdi sahipte comment yazmıştı. Boşum. Dedi güldü bəsdir. Demek ki bu günleri sabah Ramazanın birinci günüdür. Gelmişim Kim Market'e bayram pazarlığı eləməyə. Bayram değildi saçtım. Ramazan pazarlığı eləməyə. Kim Market'i tanıyırsınız. Bilmirsinizsə. Novruz bayramı videosuna baxa bilərsiniz. Novruz bayramı videosunda Kim Market'in için çəkmişəm. Belə balaca Xudmani Nizami metrosunun yanındakı marketə oxşayır.
marketdəyəm. Çox sakit idi. Demək olar ki, heç kim yoxdur. Başlamışam bazarlığa. Arada qısa-qısa çəkərəm, bir də çıxanda göstərərəm ki, nə almışam, nə qədər vermişəm. İndi biraz bunlara baxaq. Bazarlığımı elədim hazır. Gedirəm indi kassaya. Bir xeyli bazarlıq elədim onca. Şeyimizi aldı. Hər şey yox, meyvəni ala bilmədim. Meyvəni başqa yerdən alacağım. 167 dollar. Hamısından çıxdı. Ramazanın birinci günüdür durmuşuq. Suyumuz, xurmamız hazır. Allah bütün oruç tutanlara orucunu qəbul edəsin. Amin. Məryəm. Acmısan? Hə? Stavik və qulaq asım. Səsinə qulaq asım. Möcüzə. Stavikində səs gəlir, amma ağzından çıxır səs. Deyəsə, bax, stavikində səs gəlir. Şey edəm, ağzını böyük. Böyünün qarnı quruldu. Sən nə yürür? Sən başını işləyir, hə? Başını işləyir sənə? Özün yumur sən, özü böyük. Mağaz. Ramazanın ilk səhəridir, saat 10-a qalır 15 dəqiqə. Bu günlər hava da çox böyük sərin keçir. Deyəli, bu qarı soyuq keçir. Özümüzü hələ ki, yaxşı hiss edir. Ayşan xanım, özü necə hiss edirsən? Ayten xanım birinci gün baş ağrı olur, ondan bir iki gün əvvəl başlayıdır az-az yeməyə. Deyirəm, xeyir yoxdur, sən az yeyir, nəyəsə, o baş ağrı olacaq. Bir iki gün olacaq. İndi mənim özüm üçün bu günə planlarım var, dedi, başımı qaçırsacaq onlarla. Siz daha bilmirəm, nə edəcək, sevdir. Sən kompüterdə olacaqsan. Mən də yəqin işlərim qutarım, olsa kompüterdə olaram. Məryəm, nə olub? Niyə sən yoxdur? Nə bilim, niyə yoxdur? Məryəm günəş atqısını istədi bu inəyə ki, günəş gözümə düşürdü keçən səfər. İndi mənim atqımı tap. O üçün mənə tapdım, verdim. İndi də deyir, niyə günəş yoxdur? Dediyim ki, bu inəyə ucudum birinci günündür və əslən tək gedmək istəyirdim. Sonra dedim məş. O qədər gəçmişəm bunlarla gedməyə. Dedim, Məryəm bir dən boş edirdim. Davaya geyin getdi yatayla. O da maşallah kəyəm və gəlmişdi, heç incitmədi. Bu səfərdə məndən bir yerdə edir. Mən də uşağım üçün ayaqqabı almalıyam. Bir dənə ayaqqabısı var, jobuşlar olacaq, hamı balazlaşıb. Onun üçün dedim, bir yerdə gedək. Həm ayaqqabı alayım, həm mən özüm üçün gördüyüm bir şey var idi, onu almaq istəyirdim. Mənə bir yerdə vaxt keçirdirik. Mən də mənə belə daha xoşdur da. Topango adlanan bir dənə yerə gedirik. Həm də orada Topango mall var, çox böyük malldır. Bu günə hava soyuq olduğu üçün mən o molu seçmişəm, çünki bağlı moldur. 11 dəqiqəmiz qalıb, ətrafı da görürsünüz. Biri yazmışdı ki, qardaş, gidəndə bir yolu da görsət, cəmaatı da görsət. Cəmaatı görsə bilməyəcəm o məlum məsələdir niyə. Onları çəkəndə nəsə gərək deyərsən ki, mən sizi çəkdim, nə bilim, nə belə də. Amma belə ümumi olaraq, görsədə bilərəm, yolda gördüyünüz kimi adı yoldur. Bu yanlar biraz önce şəhərdən çox kənardır. Çox da yeni tikililər falan yoxdur. Gördüyümüz kimi hündür binalar falan da yoxdur. Belə qəsəbə kimi yerlərə oxşayır. Gəldi, çatdı. Gördüyünüz bu ərazi. Tamamən bu molun ərazisidir. Biz də indi bu yerlərdən birində saxlayıb içəri girəcəyik. Məryəm ilə gəldi. Məryəm, pay elə. Pulubu görsət, canım. Açqıbı da görsət. Nə qəşən, nə qəşən, nə qəşən. Gedək, gedək içəri yavaş yavaş. Gəl, canım. Up down. Up down. Bu ayaqqabıdan istədim, çox qəşəng idi, olmadı sayzı. Amma small idi. Amma small idi, bu var necə gələk? Çox hoşlayam, amma. O da yoxdur, bana. Biraz çadır, bəbək.
Harda? Bu necə olur Meryem? Yaxşıdır. Dən. Yeri biraz orada. Yeriye bilirsən. Yaxşıdır. Meryem bu rahatdır. Ha? Bunları çıxaracağım. Baxın bunun qiyməti neçədir? Bu 29'dur. Bu necə idi? O qiyməti. Ha? Hört eləyirdi. Harası? Burası hört eləyirdi səni, hə? Bunda heç yeri hört eləmir? Rahatdır. Yaxşı. Məryəm üçün bu ayaqqabını götürdü. Özüm üçün də gəlmişdim. Şəhəmə gördüyüm Zara'da ayaqqabını götürməyə. Razmeri olmadı. Burada gördüğünüz gibi uşaq bölməsidir. Şəhəm, Məryəm, gedək. Gedək. Bacın üçün? Bacı üçün də özüm üçün də götürdüm. Hadi. Kendi şoptu, bura gelmişik. Meryem, onun ne hatalıdır sensin? Bir de burada niye şeydir? Gel bunu ne alabiliriz? Bak kola. Bak kola taste eliyen var. Belki ben bundan hoş değilim. Sen bundan neyinsene bunu? Bu da sevimdi. O da bahisiydi. O da bahisiydi. Yani biraz mix eyleyelim bunlardan. Bak. O yaxşıdır deysən. Çok geçen mağazadır bura. Adam kenardan kesir renkleri Allah'ım girir seri. Meryem oranı açma, bağla. Bağla. Açsa o. Bu da Sephora da deysən, böyle okunur he. Burada yaxşı duxular var, parfümler var. İstəyirəm gəlin buradan alayım. Gedə içəri. Burada kadınlar için daha çok şey var. Kişiler için demək var ki, yani parfüm yeridir. Buranı item bir dəfə gəlib çəkərim, mənlik döyür bunlar. Başını da çıxmır çox şeydən. Meryem'in anca başı çıxır, hə Meryem? Gördüm ki, yani balaca bir şey alacağım ki, maşında atım. Birin evde, birin maşında. Gel Meryem. Baxdın, xoşa yan var idi. Burada çeşit dəyişət çoxdur. Meryem, nədir o? Sən bilirsən bunlar nədir? Hə, indi baxaq, burada özümüz üçün bir dənə duxu seçək. Parfüm olan olsun. Qəşən iyi, çox qalan olsun. Bəlkü, bu nədir? Bəlkü bundan alaq, qarışıq. Çox maraqlıdır bu közü, nə bilim, ağac library, böyle qəribə duxlar bırakırlar indi. Meryem, neye baksan sen? Özüm için bunları aldım. Bunların iyi çok geçenci, farklıydı. 3 tane farklı iyiydi. Hansı çok hoşuma yarar, sonra gelip özümden alırım. Meryem de burada. Neyini de Meryem? Meryem de özü için bakıyor böyle. Pomadalara baksın. Meryem kaçıştırma, canım. Onları kaçıştırmak olmaz. Öyle mi? Koy yerine canım. Koy yerine el vurma, el vurma. Canım, please. Bu da ki o deodoranttı. 20 dolaraydı. Bunu da iyi çok kaşanıydı. Ha. Bu baby hair lollipop'tu. Okay, the lollipop'tu. Gel. Ha, aldım, çıxdım. 3 tane. Ha, push pop da aldı. Duxları 3 tane duxuya verdim 65 dolar. Özü duxu özünə qalandı, biraz bahalı duxudur. Deodoranta verdim 20 dolar. İndi hocam fırça buradan çıxırıq, gəldiyim şeyi alabilmədim, online sipariş verərəm, belki de gələr. Ama dedi Santa Monica'da var, belki getdim Santa Monica'da, baxdım, aldım. İndi Santa Monica'da? Yok kızım, indi eve gedirik, sən sən nəmi alıram, yolda nəmi yiyirsən. Filofiş aldım bunlar için, daha bunlar için deyelim, Meryem için. Burger, planşetine koymuşam burada, indi baxa yiyecek. He? Özüm de burada park edermişim, hani McDonald's'ın. Yanında parking var orada. Sakin sərgəli yerdir. Xoşum da geldi. Bundan başlayıq.
Başlayayım buna yemeği vermeye. Tatlı da. Saçsa kalır 10 dakika. İftar vaktidir. Birinci iftarımız, Allah kabul edersin. Başlıyor. Asıdı. Hop. Şimdi yavaş, şimdi o sensin de yavaş düşmeyen göz değil mi? Cezi tezi var. Hop. Sen canında neler var? Anca konuşur. Anca doğru. Beli. İkinci cündü. Tamamıyla doğrudur. Ha, Kız olanda böyle de gel oynuyorsan. Bu da var. Bracelet oynuyorsan. Bu da var. Ha canım, o da var. Okay, another the same wonder. Ben esas o şey yerim getirdim. Start. Boş boşuna vaktimizi itiyorum. Gece saat 11'e işliyor. 10 dakika. Meryem ağladı ki. Makaron istemedi de makaron kurtardı. O bir de ağladı mecbur oldum. Ben de geldim. 11'e işliyor, 10 dakika. Gelmişim makaron almaya. Makaronlar burada. Zeyn vurdum, dakikleştirdim. Budur. Bir de budur. Bu içten ne istiyorlar? Hanım kız. Maraqlıdır. Sizde böyle hadise olup, gecenin uşağı nesi istiyip çıkmışsınız yoksa yok. Komentlerde yazsınız. Ben de maraqlı olur, okuyarım. Özbe geldin diye sen Meryem. Ha? Birinci defa kabağda oturmuşsun. Ne hissiyat geçirsin? Yok, second time'da. Doğrudan. Üçüncü defa mı? Bir defa right bike almıştı. The, right the bike. The park'da. Ha, yatman işte. Ha. Bu maşınıydı yoksa orası maşınıydı? Bu maşınıydı. Yoldan çıkıp Meryem'i alsa. Bir videonun da sonuna geldik, çattık. Sağ olun ki izlediniz, abone oldunuz. Sizinle Meryem Real Smile of California Los Angeles şehrinde. Değerli dostlar, sağ olun.